Ürəyim götürmür ya Ələsgər. Bu Nüsrət elə bil bəddik basıb. Qardaşı getdi, qayıtmadı. İndi də evi yandı. Doğrudan o gücü Yasemin haradaymış? Eşitdim otelə düzəlib. Orada qalır o. Orada qalmır. Ezamiyyətə gedib. Çınarla. O nə Qafqaz deyik, şəhər. Gürcüstandan o yana. Vladikavkaz? Hə, bax, ora gediblər. Dünən 5, bugün də 6. Bu nə ezamiyyətdir belə? Bilsən nə olub Ərəskər? Sərminaz bura qırğına gəlmişdi. Nəyə görə? Bu Çınarı Yasəmənə qıskanır. Özü də utanmaz deyək ki, qəyaralarını mən düzəldirəm. Yaxşı. Çınar hara, Yasəmən hara. Bu Sərvinaz nə gücü deyir, mənim başım çıxmır. Öz aramızda. Day, evin içində deyim sağa. Açıb küləsi söhbət döylə. Hiss eləmişəm ki, Çınar da Yasəmənə sulanır. Qardaşın da sən 40-ında zırna çalmağı öyrənir. Yəqin fikirləşib ki, dul qalıb, yanına salıb gəzdirir. Həkimləz də elə fikirləşir ki, aralarını mən düzəldirəm. Sərvinaz elə fikirləşirsə, demək ki, kiməsə gücü çatmasa da bizdən heyfini çıxacaq. Qorxun uşağı dala göndərə. Murad Aqtağ o Sərvinaz göndər ki, geri də çağırsın. Ağzın əymən, Sərvinazın fikri olsa, bir yol axtarıb tapacaq. Bəlkə Çınarla söhbət eləyəsən? Nə söhbət eləyim Çınarla? Kişi xaylağısızdır. Bəlkə madəm ədiklərini sənə deyəcək. Az yox, mən Çınarla pərdəni götürə bilmərəm. Qardaş sənin də özün başa sal, mən qarışa bilmərəm, yox. Bəlkə ondan Nüsrəti çağırıq, ondan soruşaq, görək onun fikri nədir? Evi yandı. Bəlkə elə qızı geri göndərmək istəyəcək. Tək adamdır da. Oturub evdə nə edirik ki? Gedim çağırım bir stikan çay içək. Söhbətimizi diləyərik. Düz deyirsən.